Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qızı Təranə Qumralı ifşa etdi, Zaurla birlikdə. Xəbər verdiyimiz kimi, müğənni Təranə Qumral 4-cü dəfə ana olduğunu açıqlamışdı. Sənətçi uşağı adlandırdığı körpə ilə canlı efirə çıxmışdı. Global Net xəbər verir ki, Təranənin ifaçı qızı Qumral qonaq olduğu xəbərim var. Maqazin verilişində anasının 4-cü dəfə ana olması məsələsinə aydınlıq gətirib. Qumral qısa olaraq bildirib ki, bu anası Təranənin və rəngərəng səhərə verilişinin aparıcısı Zaur Nəbioğlunun qurama şousu idi. Yəni o körpə Təranə Qumralın uşağı deyil. Qeyd edək ki, müğənni Musa Musayevlə evli olan Təranənin Qumral, Fidan və Sevgim adlı qız övladları var.